Hayat edilik habere geçmezden önce kanala abone olup like edersiniz. 2025-2050 iller üçün dövlət ailə strategiyasının hazırlanması çox önəmlidir. Hub TV Global Net'e istinadən bildirir ki, bunu Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri, Sosial Tədqiqatlar Mərkəzinin rəhbəri Zahid Oruc deyib. Oğlan uşaqlarının sayının çoxalması demografik natarazlığın qarşısının alınması üçün doğulan qızlara görə sosial müavinətin verilməsi çox böyük önəm daşıyır deyə komitə sədri əlavə edib.